Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Xəzər TV-də yayımlanan təsir dairəsi verilişində aparıcı Lali Azərtaşın açıqlamaları müzakirələrə səbəb olub. Sfera az bildirir ki, aparıcının verilişdəki çıxışı zamanı ailələrin dağılmasının qəti əleyhinə idi. Bu da yeni çıxıb. Qadınsan, ailən varsa, kişinin ayağını da yuyacaqsan, ayağının kirini, suyunu da içəcəksən. Fikirləri sosial şəbəkədə səs-küy yaradıb. Aparıcının son paylaşımına bu istiqamətdə gələn şərhlər bir mənalı olmayıb. İzləyicilər, ayağın suyunu gündə neçə dəfə içmək lazımdır, Lalə xanım, bəs sən niyə boşanmışsan, oturub içərdən də kişinin ayaq suyunu. Bu fikriniz heç düzgün deyil, sizə böyük hürmətim olsa da çox xanımları alçaldırsınız, heç sizdən gözləməzdim və sayrə kimi cümlələrlə aparıcını qınaq obyektinə çeviriblər.